Ona dahi də demiyorlar. Çünki hələ 3 yaşında piyanoda akordlar ifa edən Frederick Russell Jones artıq 7 yaşında musiqi ilə ciddi məşğul olmağa başlayır. Bu yolda isə ona Mary Dawson rəhbərliyi edir. 18 yaşlı Frederick məktəbi bitirdikdən sonra George Hudson orkestri ilə ilk Amerika turnesinə çıxır. Detroit'da müsəlman icmasının üzvləri ilə tanış olur. Lakin Əhməd Cəmal əsl popülyarlığı 1958-ci ildə buraxılan But Not For Me albomu ilə qazanır. Sonrakı bir neçə il ərzində Əhməd Cəmal Şimali Amerikada turnedə olur. Chicago'da Alhambra adlı klub yaradır. Bir müddət kariyerasına fasilə verəndən sonra yenidən səhnəyə qayıdır və Harry Burton, George Hudson, Ray Crawford, Eddie Calhoun, Richard Davis kimi bir çox məşhur musiqiçilərlə birgə işləyir. Musiqi tənqidçisi Stanley Kraft haqqında qeyd edirdi ki, Əhməd Cəmal 1945-ci ildən bəri Charlie Parker'dən sonra caz musiqisinə böyük təsir etmiş ikinci şəxsdir. 20-ci əsr musiqisinə əhəmiyyətli təsir göstərmiş Amerikalı məşhur truba ifaçısı Miles Davis isə onun haqqında deyirdi, mən bütün ilhamımı Əhməd Cəmaldan alıram. Xatirələrində yazırdı ki, o məni məkan konsepsiyası, toxunuşunun zərifliyi, notların, akordların və pasajların düzülüşü ilə məftun edib. Daim yenilik axtarışında olan Əhməd Cəmalın yolu Azərbaycanın istedadlı piyanoçusu, parlaq caz musiqiçisi Şahin Növrəsli ilə də kəsişir. Şahinin özünə məxsus musiqisindən təsirlənən Əhməd Cəmal 2019-cu ildə From Baku to New York City adlı ikili albom buraxır. Dünya şöhrətli trio ilə Şahin Növrəslinin işbirliyindən caz dünyasını fəth edən yeni incilər yaranır. Sonuna kimi musiqi ilə məşğul olan Əhməd Cəmal 70 illik kariyerasında caz sahəsinin liderlərindən olaraq qalıb. 92 yaşında vəfat etməsinə baxmayaraq, onun yaratdığı məktəb bundan sonra da hər kəsi cazın tilsimləyən sehrinə salacaq. Xavər Zayrova, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.